Salyan şəhərində bir qrup vətəndaş narkotika son şüarı altında yerli icra hakimiyyəti binası qarşısına yürüyüş etməyə cəhd göstəriblər. Onlar narkotik vasitələrin və istifadəçilərin artmasına etirazlarını bildiriblər. Yerli polis rəisi Nəzər Əsgərov tərəfindən yürüyüşün davam etdirilməsinə icazə verilməyib. Nəzər Əsgərov vətəndaşlarla ətraflı şəkildə danışaraq, onları rastlaşdıqları hadisə və faktları bölüşmək üçün polis bölməsinə dəvət edib. Narkotikaya sonluğunun respublika olmalıdır. Bütün respublikada narkotika son deyilməlidir. Çünkü gənclərimiz məhvə sürüklənir. Narkomaniya çox duruşanıb gənclər, məhvdirlər. Bizim də tədbirimiz, biz Aqsaqqallar rayon ictimaiyyəti fikri ilə eləmişik. Bir xalq olaraq, millət olaraq istəyirik ki, bu narkomaniya yığışılsın. Körpələr mübarizə aparılsın. Bu ümumiyyətlə fəlakətdir. Bu yığışdırılmaq mümkün olmaz, amma müəyyən qədər orqanlar məlumatlansınlar və mübarizə aparsınlar. Yəni polis də nəzarət edir, sağ olsun, bizi qoruyur polis də. Əsasımızı qoruyur, hə, çox sağ olsun, təşəkkür edirik, polisə də təşəkkür edirik. Minnətdarımızı bildiririk. O rayon icra hakimiyyətinin qarşısına deyil, cəmaat gəlib, biraz düzdür. Yuvanma oldu, sizin tərəfdən də oldu, indi biraz yuvanma oldu, orada biraz polis işçiləri çoxalıb. Biz çox zəng edirlər ki, polisçiləri çoxdur, ətrafda gizlənmiş, canı gözləyir. Bunun için bizim heç bir başqa bir tərəfimiz yoxdur. Yaşlı adamlardır, evlatları var. Mən də iki də cavan oğlanlarım var, üçün məhv olsunlar, hamısı sağlam uşaqlardır. Böyük oğlum toz döşəndə vuruşub, özüm Qarabağ iştirakçıyam, qazçıyam. Mən də istəmirəm də, sizdən sosial yardım istəmirəm, heç də istəmirəm. Bağlarımız təmiz yaşasın də, hə? Görmürlər də və gözümüz görə-görə açıq-açıq arbirə gedir. Bəli, bəli, bəli. O da nədən bundan vurgulamaq istəyirəm ki, yəni bir gənc olaraq, bir gənc valideyn ata olaraq, mən 2 yaşlı qız övladım var, səhər hamısa bir kişinin övladına gedəndə də, bu bilək kimdir, kimə gedir? İndi gözümüz görə-görə övladlarımızı hansısa narkomanın övladına mı verək? Olmaz axı, belə bir şey olmaz. Bir ikincisi hansısa bir orqanlar bir tədbir görsə daha da gözəl olar. Övladlarımız da səhər bu narkotikdən, bu bəladan qurtaraq, bilər nə yaşayırıq. Olmaz, belə şey olmaz. Hələ baxırsan, hansı itinə baxırsan, orada narkoman oturub. Valla özüm, mənim 42-43 yaşım var, elə bilmirəm bu. Başaqa qoymaq, külfatlamaq deməkdir, nə deməkdir? Biz xaiş edirik və tədbiri bacırsız qarşımıza aldılar. Problem yoxdur. İcazəlidir bu Konstitusiyanın 49-cu maddəsinə istinadən. Hər bir vətəndaşın vətəndaşlıq borcudur ki, orada öz tələbin irəli sürsün. Bizim də tələbimiz narkomaniya sondur. Heç bir başqa bir siyasi ambisiyamız yoxdur. Salam əleyküm. Salam. Polis rəisidir Nəzər Məllin. Tədbirə icazə verirsiniz, davam edək. Yox, tədbirə bir dəqiqə. Bir dəqiqə, laf yaxşı. Dəstək bizə, sizin əgər bilirsiniz ki, narkomaniya ilə bağlı hər cürə səviyyədə, dövlət səviyyəsində də, bütün hər səviyyədə Daxili İşlər Nazirliyi Baş Narkotik İdarəsində, biz özümüzdə bütün tədbirlər gördük. Sizin bu tədbirinizlə heç bir şey əldə eləmək. Əgər sizin tam məlumatınız varsa, siz baş idarədə də qəbul elədilər. Bəli, bəli. Düzdürmün. Konkret, bəli, laf yaxşı. Konkret faktlarınız varsa, elə bax burada olanlar kimin əlində hansı fakt varsa, gedəyin, oturaq, öz təkliflərinizi verin ki, bax bizim bu məlumatlarımız var, biz də o məlumatları yoxlamağa hazırıq. Yəni burada, bilirsiniz necədir, bu küçədə, yəni ki, hər hansı bir kağız tutmaqla, plakat tutmaqla, birincisi aksiyaya keçirməkdən ötürü rəsmi müraciət eləmək lazımdır. Sizin hər hansı bir rəsmi müraciətinizdə yoxdur. Onunla, yox, yəni söz təxmini yoxdur. Bu, yəni kondisyon uyğunuzdur, hər bir şey icra hakimiyyətində razılaşdırılmalıdır. Yəni, buna da ehtiyac yoxdur, çəkilişə də yəqin ki, bəs eləyək. Siz əgər çəkiliş qarşısında informasiya vermək istəyirsəz, kimsə adını demək istəyirsə, bacarsın, deyin ki, filankəs o filankəs, bax, bu işlə məşğul olur, polis tədbir görmür. Deyin, biz də həmin tədbiri görək. Adın familiyasını bax, xahiş eləm. Ekrana deyin ki, səhlən sakini filankəs o filankəs, bu işlə məşğul olur, polis tədbir görmür. Siz əgər bunu, bizim nədədir? Biz də narkotiklə... Biz həmişə qapımız açıqdır, vətəndaşlar bizə özü də 102 xidmətinə mütəmadi olaraq narkotiklərlə bağlı zənglər vurulur və onunla da bağlı mütəmadi tədbirlər keçirilir. Yəqin Daxili İşlər Nazirliyinin mətbuat xidmətini izləyirsiniz. Mütəmadi qoyulur, hamısı
mətbuat xidmətinə qoyulur ki, hansı tədbirlər keçirilir, hansı narkotiklərin qarşısının alınması, hansı mübarizələr görülür. Yəni siz də baş idarədə qəbul ediblər. Ondan sonra da məlumatınız var ki, baş idarədən gəlib birgə tədbirlərimiz olubdur. Yəni bu tədbirlər heç vaxt dayanmır. Vətəndaş kimi bəli siz kömək eləməlisiniz, küçədə yox ancaq. Siz bizə konkret məlumatları deməlisiniz ki, Frankes bu işlə məşğuldur. Bizə mübarizədə tədbir görək. Bu mübarizə aparılsın, ölkə mübarizə aparılsın. Çünki sayı çox olur, nəzər müəllim. Dəhşətli dərəcədə səliyanda narkomaniya sayı çox olur. Mən dedim də siz konkret, siz bax, bizə bu küçədə danışmanın yeri yoxdur. Gedək kabinetdə. Problem yox, gedək. Xidmət otaqdan getmək istəyirsə getdik. Gedək. Gedək. Tədbirimiz, demək olar ki, belə də olsa baş. Sağ ol. Baş tutmuş sayılır. Siz əziyyət çəkmisiniz. Sabah gözləyirdi biz orada. Hər tərəfdə gözləyirdilər parkın yanında. Heç bir problem yoxdur. Çox sağ olun Özər müəllim. Heç bir problem yoxdur.